Əvvəla qeyd etmək lazımdır ki, doğru buyurursunuz ki, uzun müddət idi ki, bu formatdakı görüşlər keçirilmirdi və təbii olaraq region və bölgənin ölkələri üçün bu formatın yaradılması əslində qalsa çox müsbət bir haldır. Çünki biz dəfələrlə görmüşük ki, bir bölgəyə uzaq məsafələrdən digər qüvvələrin və ölkələrin daxil olmaq cəhdləri həmişə orada hansısa bir narahatçılıqlar doğurub ölkələr üçün, həmin bölgə üçün. Və bölgə ölkələri öz problemlərini, həm ölkələrində baş verən hadisələri, həm ümumiyyətlə bölgə üçün qarşılıqlı əlaqələrin formalaşdırılması üçün müzakirələr aparılması çox yaxşı bir platformadır. Və düşünürük ki, bunun bu formatın gələcəkdə davam etdirilməsi hər bir ölkə üçün ayrılıqda da müsbət hal hesab edilməlidir. Və İstanbulda təşkil olunan 3-3 formatı düşünürük ki, həmin o müsbət hadisələrin müzakirə olunacağı yaxşı platforma hesab edilir. Uzun müddət fasilə qeyd elədim bir qədər əvvəl. Onu niyə qeyd elədim? Çünki müəyyən vaxtlar ərzində mətbuatda məlumatlar da yayılırdı. İstər erməni mətbuatında, istər yerli mətbuatda dərc olunurdu ki, məsələn, İrandan verilirdi xəbər ki, növbəti görüş Türkiyədə olmalıdır filan. Və çoxu hətta bunu şərh eləyirdi ki, Türkiyədə olduğuna görə Ermənistan tərəfi razılıq verməyi biraz ona görə gecikdirir, ona görə biraz çox düşünür. Siz necə düşünürsünüz? Yəni, burada Türkiyə faktoru müəyyən rol oynadı mı bir qədər görüşün uzanmasında? Təbii olaraq, Ermənistanın da burada öz maraqları var idi. Əgər xatırlayırsınızsa, Ermənistan zaman-zaman Türkiyə ilə ikitərəfli əlaqələr qurmağa çalışır və bunun üçün bir neçə cəhdlər göstərib. Türkiyənin burada qəti mövqeyi, yəni Azərbaycanın yanı olan məsələlər və Azərbaycan və Ermənistan arasındakı münasibətlərin normallaşmayacağı təqdirdə, sülh müqaviləsi imzalanmayacağı təqdirdə Ermənistanla iki tərəfli əlaqələrin qurulmasında Türkiyə həmişə bu addım atmayıb, daha yüngül formada söyləsək və bu məsələ belə veto qoyub. İndiki halda təbii olaraq Ermənistan yenə cəhdlər göstərirdi. Bir neçə dəfə bəyanatlar verildi. Türkiyə ilə münasibətlərin formalaşması, sərhəddə görüş və s. və ilaxır. Təbii olaraq o bunu ləngitməklə, yəni iştirakını hələ təsdiq etməməklə bir növ Türkiyə tərəfə, ümumiyyətlə bu ölkələrə göstərməyə çalışırdı ki, hansısa bir dividend qazanmaq istəyir. Nəyəsə əldə etmək istəyir, amma sonunda təbii olaraq artıq görüşün dəqiq vaxtı, zamanı Türkiyədə İstanbula keçirilməsi təsdiq olundu və Ermənistan da burada iştirak etdi. Təbii olaraq, könül istərdi ki, Gürcüstan da iştirak etsin. Çünki bölgə ölkələrindən yalnız Gürcüstan kənardadır. Amma Gürcüstanın hal-hazırda qayğıları da anlaşılır. Gürcüstan böyük bir seçki ərəfəsindədir parlament seçkiləri və Gürcüstan həyatında düşünürəm ki, indiyə qədər keçirilən ən çətin seçkilərdən biri olacaq. Və Gürcüstan, mən düşünürəm ki, öz subyektiv fikrim olaraq düşünürük ki, gələcəkdə artıq əgər hakimiyyət, indiki hakimiyyət qalarsa, xalqdan səsi alarsa, gələcəkdə 3-3 formatında düşünürəm ki, Gürcüstan da artıq qoşula bilər. İştirak eləyəcək. O ki, qaldı görüşdə, İstanbul görüşündə, 3-3 formatında görüşdə, bəli, Azərbaycan və Ermənistan xaricdən nazirlərinin görüşü baş tutdu. Biz onsuz da qabaqçadan bilirdik ki, bu görüşlər əslində qalsa xaricdə nazirlərinin görüşləri alt yapını hazırlayır. Daha çox gələcəkdə ölkə başçıları səviyyəsində keçirilən görüşlər, zirvə görüşləri, cürbəcə formatda da iki tərəfli, çox dəyərli formatda görüşlərin əsasən öncəki proqramını hazırlayır, təsdiq edir və bu görüşdə də əslində qalsa çox böyük bir nəticələrin əldə olunması gözlənilmirdi. Deməli, haradasa belə bir açıqlama verildi ki, münasibətlərin qurulması haqda sazişlə bağlı danışıqlar davam etdirilib və ən qısa zaman ərzində onun yekunlaşdırılması və bağlanması üçün daha çox səy göstərmək istiqamətində razılıq əldə edilib. Təbii olaraq... Bu standart bir açıqlamaydı. Təbii olaraq burada bir məsələ var. Xaricdən nazirləri həmin müqavilənin, şərtlərinin hər bir nöqtəsi ilə də bəndləri ilə tanışdırırlar. Çünki təbii olaraq ölkə xarici siyasətini, ölkə başçıları rəhbərliyə eləyir. Xaricdən nazirlər onların tapşırığı ilə
bu siyasəti həyata keçirirlər və sülh müqaviləsinin bəndləri, orada olan müzakirələr təbii ki, olur. Çünki bunlar artıq ondan məlumatlıdırlar, xarici nazirləri. Ən məlumatlı insanlardan biridirlər. Və oran təbii ki, belə bir bu mövzudakı bəyanat, bu mövzuda verilən açıqlama təbii siyasi etikanı gözlənilir. Çünki hələlik bəndlər barəsində ümumiyyətlə geniş açıqlama verilməsi doğru sayılmaz. Hər bir ölkənin ayrı-ayrılıqda bununla bağlı öhdəliyi var. Aha. Ona görə də biz orada dediniz, Vüqar bəy, bəyanat dediniz. Türkiyənin İstanbul şəhərində bu 3+3 formatında keçirilən iclasın yekunları üzrə bəyanat da qəbul olundu və birgə bəyanatda regional iqtisadi əməkdaşlığın ölkələr arasında etimadın yaradılmasına rifah və sabitliyə verdiyi töhfə xüsusi vurğulandı. Həmçinin nəqliyyat, rabitə, ticarət, enerji, investisiya və əlaqə sahələrində əməkdaşlıq imkanlarının qiymətləndirilməsi razılaşdırıldı. Görüşdən öncə belə bir açıqlamalar verilirdi ki, Zəngəzur dəhlizi ilə bağlı müəyyən müzakirələr aparılacaq. Aparıldı mı? Necə düşünürsünüz? Təbii aparıldı. Yəni, bu görüşlərdə mümkün deyil ki, hər hansı bir hal-hazırda açıq qalan məsələlər müzakirə olunmasın. Amma təkrar edirəm ki, onun hər birinin detallarının İctimaiyyəti açıqlanması hələlik siyasi etika sayılmır. Yəni deyirəm, ölkələrin öhdəlikləri var. Təbii müzakirə olunub hər bir məsələ və əgər baxsaq ümumi bəyanata görərik ki, əsl 3+3 formatının doğurduğu nəticələr burada müzakirə olunub. Yəni regional əməkdaşlıq, kommunikasiyalar, iqtisadi əlaqələr və s. Gəlin götürsək ki, ölkələrin hər birinin ayrı-ayrılıqda da münasibətləri var. Və həm iki tərəfdə, həm çox tərəfdə münasibətlərin formalaşması onsuz da bölgədə baş verir. Təşkil edirəm, Gürcüstan da burada olsaydı, ümumiyyətlə məsələ tamamilə bitmiş sayılardı. Amma bu hələ ki, açıq qalan tərəf, gələcək Gürcüstanın da olacağı təqdirdə ümumiyyətlə çox yaxşı bir format kimi bu, düşünürəm ki, davamlı olacaq. Əsas məsələ, Cəmal xanım, burada qeyd etmək lazımdır ki, ümumiyyətlə bu görüşün keçirilməsi ümumiyyətlə müsbət hadisədir. Qarşılıqlı münasibətlərin tənzimlənməsində əsas ölkələr özləri bölgə üçün öz qayğılarını masaya qoymalıdırlar. Hər bir məsələ müzakirə olunmalıdır. Təşəkkür edirik. Hansı bölgədə ki, narahatçılıqlar var, baxın, dünyaya baxaq, daha çox kənardan olan təzyiq və təsirlər uzbatından baş verir. Bölgə ölkələri özləri öz münasibətlərini tənzimləmək üçün masaya otururlarsa, müzakirə açırlarsa, hər bir detallar müzakirə olunursa, həmin bölgədə sabitlik baş verir. Yəni, bütün düşünürük ki, bölgə ölkələri də maraqlı olmalıdırlar ki, bizim regionumuzda özləri həll eləsinlər. Sabitlik olsun və bu sabitliyi yaradan məsələləri özləri müzakirə etsin. Problemlər varsa, onu da masaya qoysunlar, müzakirə etsinlər, aradan qaldırılması üçün rasional addımlar atsınlar. Aha. Bu məsələ baxsaq, 3-3 formatı çox yaxşı bir platformadır və düşünürəm ki, hər bir dövlətin, qonşu dövlətlərin hər biri üçün faydalı olan bir instituttur və bunun davamlı olmasını mən düşünürəm ki, hər bir ölkədə arzuluyur. Amma siz də qeyd elədiniz kənardan müdaxilələr. Məhz bu görüş xəbərləri yayılandan sonra ümumiyyətlə bölgədə bölgənin ölkələri özləri hansısa problemləri həll eləməyə çalışanda kənardan müdaxilələr artır. Onlardan biri Qərbdir. Sözsüz Qərb təzyiqlərini artırır bu zaman Azərbaycana, istər Ermənistana da özünə məxsus şəkildə, amma daha çox biz görürük bunu. Və Amerika Birləşmiş Ştatları. Amerika Birləşmiş Ştatlarından da bu həftə kifayət qədər təzadlı bəyanatlar səsləndi. Düzdür, Azərbaycan diplomatik səviyyədə cavab verirdi hər belə bir bəyanata. Amma Amerika Birləşmiş Ştatları bir dönüb özünə baxsın da, Amerika Birləşmiş Ştatlarında baş verən hadisələrə və yaxud onlarda dinc aksiyaların zorakılıq yolu ilə yatırılmasına, yəni onları görməzdən gəlib Azərbaycana belə təzadlı fikirlər səsləndirməyə nə ehtiyac var ki? Doğru buyurursunuz. Mən ona görə söylədim ki, hansı bölgədə ki, problemlər çıxıb daha çox kənardan olan təsirlərin uzbatından baş verir və bugün biz Rus-Ukrayna müharibəsində baxsaq, yaxın şərqə də baxsaq, hər birində proksi
qüvvələrin daha çox aktiv olması, bir ölkənin adından istifadə olunaraq sadəcə orada digər qüvvələrin bir-biriyle vuruşmasını biz şahid oluruq. Çox təsir olsun ki, həmin bölgələrdə artıq vəziyyətin nə yerdə olduğu bütün dünyaya bəllidir. Və heç kim arzulamaz ki, bölgə ölkələri ki, həmin o qayna nöqtələr bizim bölgədə sinayət etsin. Təsir olsun ki, siz qeyd etdiyiniz kimi, daha çox qərb ölkələrindən, bax, Azərbaycan Ermənistan arasındakı münasibətlərə təsirlər var və təəssüflər olsun, ikinci dəfə ki, Ermənistan burada maraqlıdır. Ermənistan özü bir çox məsələlərdə özünü plastarım kimi təqdim eləyir, təklif eləyir və bunun ucbatından da bax, bölgədə belə hələlik istədiyimiz tam sabitlik, hələlik kövrək, sülh var amma kövrəkdir. Gəlin, etraf eləyək. Sülh müqaviləsi imzalanmaq istəyirik. Bax, həmin o yad təsirlər özünün çox kəskin formada artıq bildirir. Biz bunu anlayırıq, bilirik, görürük, preventiv işlər görülür. Hətta ölkə başçımız dəfələrlə bunu söyləyib ki, hətta COP29 öncəsi tədbir yaxınlaşdıqca bizə təzyiqlərin artacağını bilirik və bunun üçün de Azərbaycan vacib adımları atır. Amma təbii olaraq biz ABŞ kimi bir dövlətdən özünün kifayət qədər problemləri olan seçki öncəsi hal-hazırda ABŞ özü qaynayır. Çalxalanır, bir qaynar qazana dönüb, yenə də oradan oxuyan o tayından Azərbaycan-Ermənistan münasibətlərinə və burada ayrıcı xətlərlə konkret erməni tərəfə və tamamilə beynəlxalq hüquqa yad və əks olan müraciətlərin olması, bəyanatların verilməsi, ümumiyyətlə bu bölgəni tanımayan senatın və kongresin deputatlarının bəyanatları və cəhdləri ən əvvəla uzun müddətdir orada erməni diasporunun əlaqələri, erməni diasporunun mafiya formasında artıq kriminallaşmış bir qrup formasında çalışması və belə insanları ələ alması, onların çoxluğundan istifadə eləmək istəyən ABŞ hakimiyyəti çox təəssüf ki, hər biri hal-hazırda bu proseslərə öz mənfi təsir göstərməkdədir. Yəni, belə deyək, cəhdlər var. Amma Azərbaycanın qətiyyəti, Azərbaycan atdığı addımlar hələlik o təzyiqləri belə deyim ki, ram elə bilir, qarşısını ala bilir. Amma könül istər ki, elə Fransada, ABŞ-də bir özlərinə baxması deyən kimi, özlərinin daxillərində kifayət qədər problemləri var. Beynəlxalq platformada kifayət qədər problem yaradıblar və o özlərinə çevrilməkdədir. Öz işləri məşğul olsunlar. Dövlətlərində həm iqtisadi, həm siyasi, həm hətta mədəni. Təsəvvür edin, Fransa bir ölkə mədəni tədbir keçirir, Frankofoniya. Bu bir humanitar bir tədbirdir. Onu siyasi bir platformaya çevirməyə çalışır. Bir siyasi bəyanatlar verilir və həmin ölkələri də bir çoxunda özünü alət eləyir. Bax, bunlar hər biri təbii olaraq belə deyim ki, həm siyasi etdən kənardır, həm də beynəlxalq hüququn çobudcasına pozulmasıdır. Biz onun görə bunu dəfələr qeyd etmişik, amma mən təşəkkür edirəm ki, Azərbaycan bugün o gücdədir ki, ölkə başçısının qətiyyəti, dünya siyasəti incəliklə bilməsi və bunların hər biri Azərbaycanda təhlil edilməsi həmin o təsirləri Azərbaycana yaxın qoymur. Azərbaycan qarşısını ala bilir. Amma bu demək deyil ki, hər şey biz istədiyimiz kimidir və sabitdir. Hal-hazırda baxsaq, Ermənistana ürəkdirək verən qüvvələr, Ermənistanın arxasındayam deyən qüvvələr hələ də aktivliyini qoruyub saxlayır və hər vəclə cürbəcür vasitələrlə ölkəmizə təsir və təzyiq göstərməyə çalışırlar. Aha. Biz Amerika Birləşmiş Ştatlarının adını çəkdiksə, Donald Trump'ın gəlişi ilə nələr dəyişə bilər? Mən bunu nəyə görə deyirəm? Əgər seçkilərdə Donald Trump qalib gələrsə, Ermənistan nədənsə sülhə tələsir. Çünki bir ay sonra sülh müqaviləsinin bağlanmasında artıq şərtlər dəyişə bilər. Hətta Ermənistan bir çox şərtləri qəbul edə bilər, razılaşmadığı bəndləri belə qəbul edə bilər. Bəzi ekspertlər bunu Trumpın gəlişi ilə əlaqələndirirlər ki, Trump gələrsə, Ermənistan məcburiyyət qarşısında qalacaq ki, razılaşmadığı bəndlərlə belə razılaşsın. Siz necə düşünürsünüz? Gəlin, elə tərəfi təhlil eləyək ki, hər birimizə tam aydın olsun, tamaşaçılarımıza da. Baxın, Ermənistanın indiyə qədər sülh müqaviləsinin imzalanmasına, yayılmasına səbəbləri çoxdur. Amma əsasların gəlin qeyd eləyək. Ən birinci, bu uzun tarixdən gələn erməni hiləsidir. Güclünün yanında olması, ona biət etməsi. Baxın, hal-hazırda Rusiya-Ukrayna müharibəsi davam edir. Ermənistan burada da öz dividentini gözləyir.
Yəni bu Rusiya-Ukrayna müharibəsi deyəndə biz Qərb ilə Rusiya deyə bilərik, NATO ilə Rusiya deyə bilərik. Çünki artıq Ukrayna cəbhəsindən çıxıb artıq Rusiya ilə bir çox böyük ölkələr artıq bu digər formada vuruşur. Və Qərbin qalib gələcəyi təqdirdə Qərbin yanında olmaq, Rusiya qalib gələrsə Rusiyanın tərəfində olmaq və Paşinyan da bunu görürsüz siyasətində reveranslar eləyir. Addım addım. Bir məsələ Qərbə tərəf tamamilə addımlar atır. Rusiyanı belə deyək ki, elə bir tamamilə kənara qoyub və bir də elə bir bəyanat verilir ki, elə bir addım atılır ki, baxırsan ki, həm də Rusiya deyir ki, sən yandayam. Paralel olaraq Rusiya ilə iqtisadi və yaxud da ki, məsələn, Paşinyanın komandasından olan Simonyan Cenevrədə 16 bəndin razılaşdığını iddia edir. Tamamilə başqa bir komandanın üzvləri, demək olar ki, yaxşı və pis polisə bölünüblər, hərəsi başqa-başqa cəhbələrdə manipulyativ siyasiyada keçirilər. Bu, erməni iləsidir. İkinci məsələ, Ermənistan çox, belə deyirəm, qayğılı formada ABŞ-də seçkini gözləyir. Çünki o bilir ki, əgər demokratlar qalib gəlsə, həmin siyasi davam eləyəcək. Trump'ın qalib gəlməsi isə Ermənistanda başqa gümanlar yaradır. Niyə? Çünki ümumiyyətlə, respublikaçıların hakimiyyətdə olduğu dövrlərdə, həmin illərdə daha çox daxili siyasəti, ABŞ-ni gücləndirmək siyasəti daha çox öndə olur. Demokratlarda isə tarixən belə olub, daha çox dünyayı idarə etmək, daha çox dünyaya, daha çox maliyyə ayrılması, ocaqlar yaradılması, bunu idarə edilməsi siyasəti var. Və buradan təbii ki, və tarixən də demokratlar daha çox erməni pərəs olublar. Və təbii olaraq Bidenin hakimiyyətində erməni soyqırımının tanınması, onun deyə gətirilməsi, söylənilməsi, baxın, yəni bunlar baş verdi. Və əgər baxsaq, bu olacaq 60-cı seçki. Seçkiləri müzakirə etsək, indi qədər ABŞ-dəki daha çox demokratlar ermənilərlə bağlı olan məsələlərdə daha aktiv görünüblər. Və bunu Ermənistan da bilir. Ona görə də seçki nəticələri onlar üçün çox maraqlıdır və seçki nəticələrinə qədər də hər hansı bir hiləli siyasət həyata keçirməyə çalışır. Və mən çox şərtlə sahib edirəm, vaxtından sadəcə olaraq istifadə edirəm. İstəmirəm ki, vaxtı daha çox alım. Amma hal-hazırki situasiyada təbii olaraq ABŞ-dəki seçkilər Ermənistan üçün çox vacibdir. Dediyimiz məsələlərə görə demokratların yanında olsun. Əgər Trump hakimiyyətə gəlsə, nələrin baş verəcəyini Ermənistan tamamilə hələlik, belə deyim ki, tam tuta bilmir, tam anlaya bilmir ki, nələr ola bilər. O mənada daha çox tez sülh müqaviləsi imzalanması ideyalarını irəli sürür. Amma reallıqda isə, baxın, yenə də insana silah alır, eyni vaxtda silahlanır, paralel olaraq həmin şərti sərhəd bölgələrinə ordu yığır və bunların hər biri Ermənistan sülhdən danışsa da belə hərəkətləri bir şey ortaya qoyur ki, bu siyasi manipulyasiyadır. Cavab istəyəcəm sizdən, çox qısa olsun, çox xahiş edirəm. Ermənistan tərəfinin bu həftə belə bir açıqlaması da oldu ki, sülh müqaviləsi layihəsinin 10-cu nəşrinə Azərbaycan tərəfdən cavab təklifləri daxil olmayıb. Bu barədə Ermənistan Xarici İşlər Nazirliyinin mətbuat katibi Aniya Badalyan məlumat verdi. Bu açıqlama nəyə hesablanıb? Yəni bir yerdə sülhdən danışırlar, bir yerdə də belə bir açıqlama verirlər. Baxın, mən dediyim sözdür. Bu siyasi manipulyasiyadır. Yalnız sülh müqaviləsini imzalamamaq üçün cürbəcür vasitələrə əl atırlar. Bütün platformalarda həmin proses davam edir. Rusiya-Ukrayna müharibəsinin sonunu gözləmək, ABŞ-də seçkilərə baxmaq, beynəlxalq siyasi arenada, siyasi mənzərənin özlərin tərəfi olan həmin anı gözləmək. Bu isə təbii olaraq ki, Azərbaycan tərəfləri bilir, görür, şərtlərimiz konkret aydındır. Ermənistan bunu yerinə yetirməsə, sülh müqaviləsi imzalamayacaq. Və sülh müqaviləsi imzalanması bizdən çox əşər Ermənistana vacibdir. Baxsınlar. Aydındır.